Təbii ki, hər bir idmançının arzusudur ki, böyük liqalarda vuruşsun, böyük. Yəni, bugünkü gündə biz bu liqada müəyyən döyüşlərin uğurları əldə eləmişiksə. He says his advantage is that he is more hungry, he is more wicked. Bu cürünə güclü döyüşçülərlə mübarizə aparsan, bilirəm ki, çətin olacaq, asan bir şey olmayacaq. Yəni, nəyin bahasına olsun, əlimdən gələni. Oh, he's in trouble. The Pusaya fan club is loud and proud. Mən o uğra çatmaqdan ötürü əlimdən gələni edirəm. The right hand dropping! Tofik Musayev making an emphatic statement. Когда ты дерешься в ММА и побеждаешь, становишься там чемпионом, каждый бой побеждаешь, ты считаешь себя лучшим в боксе, в кикбоксинге, в борьбе, в грэпплинге, в джиу-джитсу. And Shabli countering with the right hand dropping. Brad Primus ground and pound by Shabli, and he finishes. Alexander Shabli with his 11th knockout victory. То, что я сделал во втором раунде, провел серию ударов и нокаутировал, и, конечно, меня это мотивирует. И в гран-при я думаю, что я выйду морально на другом уровне. Hal-hazırda biz fokuslanmışıq, yəni sırf Гран-при-дә Шабли. Тофик хороший ударник, у него хороший нокаутирующий удар. Он может бить и с правой руки, и с левой. Хорошо бьет руками с обеих рук, хорошо бьет ногами. Крепкий. Шабли, яхши аяк үстә дөешмәе бар, әле аяк зәрбәләре яхшыдыр. Мен гуман инерәм ки мараклы дөешмиз олазык аны. Gələn baleşkilər qan görmək istəyir, biz də istəyirik ki, Ayoxusda maraqlı döyüş istəyirik. Показать, на что я способен, в... Я думаю, что я буду для каждого серьезным испытанием. Mənim üçün böyük bir arenadır, böyük bir səhnədir. O tarix yazan idmançı azdır, mən çalışıram onun sırasında olum.